Divarlarına "Həyətimizi sökməyin" yazılmış bu məhəllə Bakının bəlkə də ən sakit, insan səsindən çox quşların cəh-cəhə eşidilən yaşayış yeridir. Məhəllənin yaşıl ağaclarına illərlə qulluq edən bu sakinləri rahat həyatlarına son qoyulacağı qorxudur. Onların təlaşı da əbəs deyil. Belə ki, evlərinə göndərilmiş xəbərdarlıqlardan məlum olub ki, mənzil tikinti kooperativlərindən biri onların ərazisində tikinti aparmaq niyyətindədir. Bu xəbər sakinləri sevindirmək əvəzinə onların kabusuna çevrilib. Bu binaları tikiblər nemislər. Duvarları daş, patalokları beton dögür, hava alırsan hündürlüyü 3 metrə. Heytindən danışmıram. Hansı heytdə quşlar oxuyur? Hansı pəncərəyə baxırsan sənə ağaclar baxır. Heç kim gedmək istəmir. Birinci, ikinci mərtəbədə hamısı yaşıtda adamlardılar. Niyə biz varlığımızı nə qazanmışıq bu illərdə? Aparaq haradasa kvartiranta verək qalsın, mən nə bilim nə. Niyə biz gedək kiminsə küncündə yaşamalıyıq, əgər bu bizim evimizdir? Sakinlərin əsl narahatlığı həyətlərindəki yaşıllığın tikiləcək qurum tərəfindən məhv olacağı qorxusudur. Bundan başqa onlar tikinti şirkətinin irəli sürəcəyi şərtlərin də tələblərinə cavab verəcəyinə əmin deyirlər. Bilmirik bizim başımıza nə gələcək. Gedək indi evləri axtar, şeyləri çıxart arası apar qoy. Sonra sənə gətirib bir dana betondan remontsuz, zatsız ev verəcək ki, gəl otur burada yaşa. Mən pensioner adamım, mən nə bilirəm onun aylıq pulu nə olacaq? Ərazidə 42 saylı orta məktəb yerləşir. Sakinlər hesab edir ki, 3 tərəfi hündür mərtəbəli binalarla əhatə olunmuş məktəbin sonuncu, hava və günəş ışığı gələn tərəfi də qapanacaq. Baxınız, görürsünüz də, burada 42 saylı orta məktəbidir. 3 tərəfdən yazıq məktəb artıq, yəni ki, belə deyək, binaların içindədir. 3 tərəfdən. Və burada tikinti bir şirkət gəlib, yenə də istəyir bina tikmək. Yüksək çox mərtəbəli. Əgər bu baş versə, axırıncı bir tərəf hardan məktəbə düşür, yəni ki, bu günəş düşür, hava düşür, o da tam bloklanacaq, tam bağlanacaq, tam bağlı olacaq. Bu sual yaranır, bu nə qədər bina tikmək olar və bu məktəbin yanında binanı tikmək nə mənası var, onu tam bağlamaq. Luboy qapını döysəz, deyəcəklər ki, mənim üçün evim rahatdır, eşiqim rahatdır. Əgər yox, sən istəyirsən burada nəsə qeyri-adi bir pul qazanmağa, əvvəlcədən sən binaları tikginə, remont elə, cəmaati kulturnu köçürdginə, sonra da gəlginə də başqa bir söz danış. Sakinlərin təlaşı əsasında Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə müraciət etdik. Komitədən bildirildi ki, qeyd edilən ünvanda yaşayış binasının tikintisinin layihələndirilməsi ilə bağlı şəhər salma sənədlərinə qanunvericiliyə uyğun olaraq baxılmaqdadır. Yəni, hələlik tikiləcək binanın layihəsi təsdiqlənməyib. Ona görə də sakinlərdən səbirli olmalarını xahiş edir və bildiririk ki, onların məsələsini gündəmdə saxlayacağıq.